Bir tane telefon xəttində zəngimiz var. Onu qəbul eləyək, ondan sonra görək nədir. Alo deyək. Alo. Bəli. Bəli, buyurun. Alo, İlan müəllim. Bəli, xoş gördük. İlan müəllim, mən onun qızıyam. Gün... Sana deyirəm ki, Gülnaz səni. Baxır, sən ora niyə çıxmışsan? Gülnaz xanım, Gülnaz xanım, üzr istəyirəm, bir dənə ağlamayın, zəhmət olmasa. Görürsünüz ki, bax burada sizin haqqınızda heç vaxt yanlış bir şey demədim. Siz də mənim bacımsınız, narahat olmayın. Olur həyatda elə şeylər. Ola bilər, bəlkə də yaşlı insandır, hisslərinə nəsə toxunub. İndi mən ən düzünü sizdən bilməliyim. Siz bu Hacağa dayının böyük qızısınız. Mən onun ikinci qızıyam. İkinci qızı. Mən ona bax eşidir İlham müəllim yanında deyirəm. Mən ona həm anayam, həm atayam, həm arvadam, həm uşaqlarım, anayam. Mən onu heç vaxt incitməmişəm. Bax dünənlər səhər tezdən gələsiydim, səhər tezdən. Gədən narkologiyadan çıxardıb gətirmişəm, ayaqları başı şişdi. Ona belə gələnmədim. Səhər tezdən gələsiydim, mən onu heç bir yerdə səhər qoymamışam. İnanırsınız, bütün bilgi çevir şəhəri tökülüb gəlibdi ki, amma o kişi bu boyda əziyyətinə hakimlər səhəm əziyyətini niyə yerə vurur? Düzdür, mən ona deyirəm, bax hamı eşidir orada, ekspertlər də eşidir. Deyir mənə, deyir ki, nə inəmsən, nə mənada deyirəm, qardan alırsan, qurban olur. Mən yüklənmişəm, çox yüklənmişəm, hamı bunun arxasında qaçmaqdan yüklənmişəm. İnanırsınız, mən də deyirəm, ay papa, mənim də bir yetimim var, mən mənə kim neyinir? Bax, sizə qurban olun, bir dənə təqayüd alıram, bax, orada hamı oturub, ekspertlər oturub, hamısı deyir, güclü qadınam, güclü qadın mənəm, ey mən, 26 ildir yük taşıyıram çiğnimdə. 26 ildir, mən 14 yaşında xəstələyə baxmışam, özüm mən soruşum. Çiğnim anam aparıb bastırmışam, o bağlara niyətsiz qoymamışam mən, özü niyətsiz qoymamışam. O bir il bundan əvvəl infarkt olub, prostatı var onun. Böyrək xəstədir, inanırsınız, hamısını ayrı-ayrı zəmalət elətdirirəm. Bugünkü gün onun kartı üstündədir, xaric edirəm hamınızda. Gedin kartı yoxluyuz, onun pensiyası yerindədir. Mən onun pensiyasından belə əl vurmuram, Allahım da olsun, vurmuram. Gülnaz xanım, Gülnaz xanım, eşidirsiniz məni. Yəqin ki, mən buradan bütün Mingəçevir cəmaatını salamlayıram və sizin ailəni salamlayıram. Mən artıq sizin danışığınızdan, bilirsiniz, sizə bir söz deyim. Biri var aparıcı olasam, biri də var ki, psixoloji üzrə fəlsəfə doktor olasam. Bilirəm. Və mən artıq yetişmişəm və həyat da məni yetişdirib. Və insan çəkdiyi əzablarla artıq insan danışanda mən anlayıram ki, bunun dərdi nədir. Gülnaz xanım, sizə bir söz deyim. Sizin bura gəlməyinizin, getməyinizin haqqı mən ödəyirəm. Siz sabah bizim studiyamızda ola bilərsinizmi? Niyə olmuram, niyə gəlmirəm? Mən hamı yandı, altına çıxdı, niyə gəlmirəm? Yaxşı. Gülnaz xanım, ağlamayın. Ağlamayın, bəlkə dərə gəldiniz, sizin də dərdinizə bir dərman tapdıq. Sabah mən sizi studiyada gözləyirəm, zəhmət olmasa. Gəlin, siz də mənim bacımsınız, sizin kimi əzabkeş qadınların qarşısında mən baş əyirəm. Sabah gəlin, söhbətimizi burada davam elətdirək. Nəyi? Nəyi? Sizə bir söz deyim, qardaşınız sizlə qalır hazırda. Mən axşam dünən gələndən saxlamışam, əyəkları zadı şişdi, qoymadım getməyə. Aha. Dedim, qalsın burada. İndi qulaq asın. Mən deyirəm, İlham əlim, onu da asmaq olmur. Döyürlər, üstünə qoyurlar. O kişi bilir, gecə saat 1-də qalıram o qaldığı yerdə, ondan, bundan. İnanın, uşağıma məktəb bacarını çıxarda bilməmişəm. Quran adı olsun, bax, bunların problemindən. Uşağınızın neçə yaşı var? 10 yaşı. Neçəci sinifə gedir? 5-ci sinifə gedir. 5-ci qızdı, oğlandı? Qızdı. Sizin inşallah qızınızın paltarları, inşallah. Mən istəyirəm ki... Yox, İlham əh. Mən onun hər şeyini almağa qadirəm, gücüm var, qurban olaram sizə.
Sen o kişiye bugün de orada yaxşı baxıb. Sabah inşallah özür dilerim. Görün ne kadar gururlu kadındır. Bak belə kadınları da oradan alışlamadır. Çok gururlu. Mən sizi xanım, sabahlarım burada mən də gözləyirəm. Sizi kimi qadınlarla üzbəyüz oturmaq, söhbət eləmək, sizi kimi anayla, sizi kimi həyat yoldaşıyla, sizi kimi evladla hər kəs fəxr eləyir. Çox sağ olun. Gələcəm xanım. Sabah Gülnaz xanım, atanız da körpə uşaq kimidir, onu da qınamayın. Qocalar getdikcə bilirik də hamısı körpələr kimi olur, əzizlənmək istəyir, ərköyün olurlar. Onu da yola vermək lazımdır, valla. Çox da yaxşı adamdır, sizlə heç pisləmədi. Ancaq elə dedi ki, mənə baxırlar. Burada problem oğlandır. Hətta qızının səsini eşidəndə gözləri belə yaşardı. Mən o kişinin üzünə baxdım, o sizin səsinizi eşidəndə gözləri yaşardı. Siz yaxşı ailəsiniz, sadəcə biraz dəstək lazımdır. Problem oğlandır. Gülnaz xanım sabah gələcək. Sabah gələcək Gülnaz xanım. Çox maraqlı burada bir açıqlamamız olacaq. Sizin qızınız pis qız deyil, yaxşı qızdır. Mikrofonu götür. Vaxşı, ümumiyyətlə bu kişi... Ata yaxşıdır, ona görə qızı da yaxşıdır. Ata açığı deyim. Ata çox yaxşıdır. Balalarına pis demədi. Allahla danışdı. Allahla danışdı. İndi gördünüz ki... Yaşlanıb da, yaşlanıb o da istəyir ki... Sadəcə olaraq artıq aqsaqqal demək istədi ki, bəlkə də bəzi insanlar, televiziyada bizi izləyən insanlar düzgün anlamadılar, çoxları qınaq obyektinə tuş gətirəcək aqsaqqalı. Amma aqsaqqal onu demək istədi ki, daha bundan sonra övladlarıma yük olmaq istəmir. Ay sağ ol. Çünki özüm də utanıram övladlarımın qarşısında. Bəli, bəli. Hacıqa dayı, oğlunuz sizdə nə istəyir, oğlunuz? Oğlum mən... Adı Ramindir, nədir? Ramin. Nə istəyir sizdən? Belədir, onu mən işə qovdum. Mikrofonu yaxın tutun. Onu mən işə qovdum işlədiyim yerə. Sağ olsun o müdürətim. Götürdü. Qoşuldu ona buna işəyə. İşdən də çıxdı. Ondan sonra... İndi siz mənə açıq deyin. Oğlunuz ancaq içir, yoxsa başqa şeyin də ayrıca içir? Yox, içir ancaq. Mən mərimə xanıma yazdım. İçir. Hə, hə. Qulaq asın. Onu biz, onu biz, sizin oğlunuzu, biz komanda olaraq onu yerləşdirərik mərkəzə, ona müalicə elətdirərik. Hə, indi sonra əsas istəyin deyim mənə ki, sizə nə istəyir? Baxaq görək. İstəyim odur, istədiyim odur ki, otururam, cəmatın içində gəlir, bir dəndə körpə uşaq əlinə tutur, utanmam. Mənə pul ver. Mənə pul ver. Mən onu utanmam. Gün aşırı gəlir, mənə pul ver. Mən haradan verim, mən pensiyonlar adamım. Deyir də, şeydir, oğuldur da, atadan pul istəyir. Bilirəm, ey oğul. Xəstəliyinlə bağlı deyir də, yəni normal deyil, bunu qəbul eləmək lazımdır. Evladın pisi də şirindir, yaxşısı da şirindir, o sizin evladınızdır. Bilirəm, mən başa düşürəm. Ancaq o evlad mən başa düşsəydim, gör kimi işlərə qovdum onu. Hazırını necə qovdum, işləyirdi, bu zaten onun tayları 500. Müalicə olunanda da düzələrdə, müalicə ona lazımdır. Müalicə olunmağını özü istəməlidir. O özü istəməsə, həyatı boyu o müalicə olunmayacaq. İnsanın özü istəməlidir. Göndərdim də, indi getirib, qız getirir. İndi sizə bir söz deyək, onu ilə birinci, indi sizə bir söz, hər şeyin çarəsi var. Niyə yoxdur? İçki düşkünüdür. Məsəl üçün, yeri gəlində ən çətin narkomanlar ramı olunur. Yox, narkoman deyil. Ayso, içki düşürükünüdür. Onun ilə gözəl psixologlarımız var. Məşğul olmalıdır. Ona həyatın yaşamağını, həyatın zövqün. Yəni, içki kimi bu dəqiqə xoşbəxt edib? İçki insanları uçuruma aparır. Məllikdən salır, şəxsiyyətdən salır. Bəlkə də oğlanı görsən, bəlkə də yaraşıqlı oğlan ola bilər. Cavab boyunu bu xanını. Narahat olmayın. Onu biz ram eləyərik. İçən kimi də qovlanır. Mən təklif edirəm ki, İlhan müəllim, bəlkə mənim psixologiya mərkəzimə gəlsin, mən dəstək ola bilərəm. Kürə atır. Sağ ol. Neçə dəbə özünü kürə atır. Amma işləmir ha. Sizə bir söz deyim. Əgər sizə göndərsəm, sizə göndərsəm. Həm ona,
O onun əsas sağlamlığıdır. Sağlamlığı düzələndən sonra iş də düzələcək. Sağlamlığı həll edəcəksiniz. Bir də onun qəşəng bir geyim keçiminə əl gəzdirəcəksiniz. Ay, başınız gözəl. Öpürəm sizi. Sağ ol, sağ ol, sağ ol, sağ ol. Ay, sağ ol. O problem deyil, əsas sağlamlığıdır. Əsas deyil, əsas deyil. Bəyi geyindirmək lazımdır. Bəli, biz onu yoluna qoyacaq. Sağ ol, narahat sağ ol. Sağ ol yetər sağ ol. Ki, yetər ki, ailələr Hazır bir olsun. Ailə bir olsun. Qardaş, bacı, ata, ana yoxdursa birlik olsun. Biz burada yalnız ailələri birləşdirməyə çalışırıq, dağıtmağa yox. Yəni, hamı-hamını qınağa çevirməsin. Əgər axtarsaq, mənim rəhmətli bir qonşumuz var idi, deyir ki, mənə bir meyvə göstər ki, onun saplağı yoxdur. Hər bir ailənin özünə görə öz problemi var. Və ona görə də bir də görürsən, bu günləri ən günahkarın yekəsi bir başqasını günahlandırır, onu suçlayır. Gəlin bir-birimizə daş atmayalım. Bir-birimizə dəstək olaq. Bax, belə ailələri qoymayaq dağılmağa. Çünki mən bu kişini sevdim. Mən də canım. Sevdim. Və bu kişidən olan evlatlar da inanıram ki, qeyrətli uşaqlardır. Gördükdə qızını bulasdır. Sadəcə xanımın çiynində ağır yük var. Çox ağır yükdür. Və Elnura xanım demiş ki, elə adam var ki, o yükə dözür, elə adamdan var ki, artıq dözə bilmir. İndi görəcəyik sabahları inşallah. İnşallah. Dayı, oğlunuzun neçə yaşı var? Dünən mən bura gəldim, sizin sudiyəm. Buradakı uşaqlara mən minnətdarım. Mənim güvam içindən apardılar. Orada Elsan verdiler, Elsan'dan da yedim. Oy ne güzel. Valla Cuma Meçidinde. Ya bizim kollektif görürsünüz belədir. Biri var, onu öz evine apardım beni. Orada kaldım. Sağ olsun. Ne şeyde ne dinlen. Adı adımla çıktı, burada içti. Bizim əməkdaşlardır, narahat olmayın. O da, onu da. Hələ bugün də sizi yedizirəcəyik, içizirəcəyik. Çox sağ olun, çox sağ olun. Yatızıracaq. Mən minnətdaram. Siz hər şeyə təşəkkür edin, çox sağ olun. Ümumiyyətlə, qoy buna hamı bilsin ki, rayonlardan gələnlər bilin ki, siz əgər üst tutub bizim Space komandasına gəlirsinizsə, yaxşıya doğru verilişinə gəlirsinizsə, biz sizi qarşılayacaq da, yedirdəcək də, içirdəcək də, neçə gün lazımdır qalmağınızı da təmin edəcək və sizin işlərinizi, problemlərinizi həll eləyib yola salacaq. Narahat olmayın. Sağ olun, sağ olun. Sağ olun.